Hər vaxtınız xeyir. Turam TV-nin efirində Rüzgar mövsümü təqdimatında işığa baxırsınız. Birlikdə daha öncə xəbərdar olub və olmadığımız məqamlara, hadisələrə işıq salacaq, söhbət edəcək və dərdləşəcək. Xüsusilə də indi, Azərbaycanın monarxiyaya qədəm qoyduğu bir vaxtda dərdləşmək lap yerinə düşər. Çünki bizim hökumət bizi zaten dərdsiz buraxmır. Biz onlar üçün kimik ki, onlar dura-dura biz rahat yaşayaq. Onlar bizim üçün çəkiləcək dərdi artıq əvvəlcədən çoxdan müəyyən ediblər. Məqsəd aydındır, bizi, yəni xalqı cızığa salıb oradan çıxmamağı diktə etmək. Lakin görünür, onlar bir şeyi başa düşmürlər. Başa düşmürlər ki, bir gün o cızığa özləri düşə bilərlər. Axı bizim xalqın cızıqdan çıxıb onu cızığa salanları cızığa salmaq potensialı hələ də var. Biz bunu tarixdən yaxşı bilirik. Bir xalqın azadlığını və demokratiya arzusunu müxtəlif təzyiqlərlə, həbslərlə, ölümlərlə onun əlindən almaq olmaz ki. Əfqan Muxtarlı demişkən, biz yazırıq ki, insanlara ümid verək və siz bu ümidi əlimizdən heç vaxt ala bilməyəcəksiniz. Biz ona görə yazmırıq ki, biz sabah əl yerləri devirəcək. Biz ona görə biz yazırıq və insanlara ümid verək. Və o ümidi insanlara verdiyimiz ümidi bizim əlimizdən ala bilməzsiniz. Nə əfsanalar, nə ölümlər. Mən əfsanı yapacaqsınız, başqası yazırıq. Necə ki, Elmar Hüseynovu öldürdünüz, biz yazdıq. Necə ki, Rafiq Tanrı öldürdünüz, biz yazdıq. Necə ki, Rasim Əliyevi öldürdünüz, yenə yazdıq. Mehman Gələndərini öldürdünüz, mənim başımın. Gürcüstanda mənlə birlikdə aksiyalarda iştirak edən bloger. Kürdəxana əfsanasını öldürdünüz vicdansızcasına. Adamın qanını batırdınız. Mən biraz onlara baxanda şanslarım. Məni tutub Sakarya rayonunda bir çölməyə aparmışlar. Gözümə açanda isə elə bildi ki, öldürəcəklər. Dedim, bıçaqla vurmayın, birdə inanın. Mən fikirləşirdim, öldürəcəklər, gecimə də öldürür. Sadəcə bıçaq yarası ağrı ol, bizim ki, birdə inanın. Mən öldürülməmişəm orada, Elmar Hüseynov, şanslı adamı. Kürdəxanada mənə öldürmədilər şey, mehman gələndəri üçün. Hələtli şansım var və şanslarımı saxlayıram. Amma mübarizə davam edir. Mənə əfran muhtarlığını tutmaq. Öldürməklə, ya digər bir mühəsli öldürməklə bu xalqın haqq deyən səslərini boğa bilməzsiniz, cənab hakim. Çünki bu xalq qısır döyür. Bu xalq bir dənə ailənin əsir-yəsir olmuyor. Beləliklə, jurnalist və siyasi aktivistlərin həbs dalğasına Kanal 13-ün Bakı ofis direktoru Əziz Orucov da bir bəhanə ilə əlavə edib, onu 6 il azadlıqdan məhrum etdikdən sonra başına torba keçirilərək Gürcüstandan oğurlayıb Bakıya gətirdikləri və Bakıda saxta ittihamlarla həbs etdikləri jurnalist Əfqan Muxtarlıya da 6 il iş verib, onunla da bütün problemləri həll etmiş olduqlarını düşündülər. 6 il üstə gəl 6 il. Şeş qoşa. Azərbaycan hökumətinin təsəvvüründə bu şeş qoşa bütün problemlərin həlli oldu. Onlar üçün avtomatik olaraq Qarabağ problemindən qurtulduq. Torpaqlarımız geri qayıtdı və ölkənin bütün sahələrindəki geriləyiş, irəliləyişlə əvəz olundu. Maaşlar və pensiyalar qalxdı, təhsil və səhiyyə sahəsi sürətlə inkişaf etdi, rüşvətin kökü kəsildi, intiharların qarşısı alındı, əskər ölümlərinə də son qoyuldu. Nə təəssüf ki, əslində bunlar belə deyil. Çünki bizim hökumətin başı problemlərlə məşğul olmağın əvəzinə jurnalist ovuna qarşı. Bu yerdə adamın yadına lap dəvə quşu düşür. Ən gülməlisi odur ki, İlham Əliyev 2018-ci ili Cümhuriyyət ili elan edib. Lakin bu ilin adı da etdikləri bütün işlər kimi üstü bəzək, altı təzə idi. Bu necə Cümhuriyyət ilidir ki, ölkədə Məmməd Əmin Rəsulzadəyə aid bircə xatirə belə saxlamağa qorxurlar. Əgər bu Cümhuriyyət ilidirsə heç olmasa, Bakı Dövlət Universitetinin qarşısından Məmməd Əmin Rəsulzadənin büstü götürülməməli idi. Onun adı həmin universitetdən silinməməli idi. Kukla teatrının önündə Rəsulzadəyə qoyulacaq heykəlin əvəzinə fəvvarə tikilməməli idi. Metro stansiyalardan Rəsulzadəyə aid nişanələr yerində qalmalı idi. Odur ki, Cümhuriyyət dəyərlərinə sadiq olan kəslər bu ilin Cümhuriyyət ili olacağı xəbərini necə deyərlər, yemədilər. Çünki ruslar demişkən, Sö Belumi Nitqimişida. 2018-ci il intiharlarla gəldi. İl girər girməz, Bərdədə 23 yaşlı gənc özünü asaraq intihar etdi. Sabirabadda bir kişi zəhər içərək intihar etdi. Şabran ayında 48 yaşlı Əliyev Rahib Gülbəyoğlu zəhər içərək intihar etdi. Bakıda 23 yaşlı Mustafazadə Rəşad özünü metronun ulduz stansiyasında qatarın altına ataraq intihar etdi. Yanvarın 9-unda Masallı rayon məhkəməsi
banka borcu olan Masallı rayonunun Şərəfə kənd sakini Rafiq Zeynalovun əleyhinə borcu ödəyə bilmədiyi üçün maaşının tamamının hər ay tutulması qərarını çıxartdı. Zeynalov isə bu qərara etiraz olaraq elə məhkəmənin qabağındaca üstünə benzin tökərək özünü yandırdı. Yanvarın 12-sində metronun Həzəslanov stansiyasından Dərdəngülə hərəkət edən qatar Qara-Qarav stansiyasına daxil olanda 1971-ci il təvəllüdlü Cəlilov Cəmil özünü qatarın altına atmağa cəhd edib. Amma qatarın altına ata bilməyib. Buna baxmayaraq qatar onu bək vurub və platformaya atıb. İntihara cəhd edən şəxs üçün təcili yardım çağırılsa da, o xəstəxanada dünyasını dəyişib. Bakıda 21 yaşlı gənc şair Məlik Cahangir şəxsiyyət vəsiqəsi ilə tələbə biletini sahildə qoyaraq özünü dəniz kənarı Milli Parkdakı yax kluba yaxın yerdə dənizə atıb və intihar edib. Sizcə bütün sosial problemlərin həlli, intiharların qarşısının alınması jurnalistovundan daha mühüm deyilmi? Lakin görünür, hökumətlə xalqın dəyərləri arasında böyük bir uçurum var. Hələ bir 10 il bundan əvvəl Azərbaycanda kiminləsə söhbət edəndə mövzu ölkəni tərk etməyə gəlirdisə, əksəriyyət sənin başın xarabdır, dolanırıq da, nə var ki xaricdə kimi cavablarla öz niyyətini bildirmiş olurdu. İndi isə hər şey tam tərsinədir. İndi söhbət xaricə gələr gəlməz tamamilə başqa şeylər eşidirik. Sənin başın xarabdır, nə var Azərbaycanda? Bunlar dolanmağa qoyurlar ki, bu xarabadan tezliklə getmək lazımdır və s. və ilaxı. Təəssüf ki, gedənlərin əksəriyyəti işləmək üçün deyil, Amerikadan, Kanada və ya Avropadan humanitar ya da siyasi sığınacaq almaq üçün ölkəni tərk edirlər. Əslində, bu mövzu çox acınacaqlı halda olduğumuzu bir daha sübut edir. Olur ki, gəlin biraz bu məsələyə aydınlıq gətirək. Baxın, bir vətəndaşın təhsil almasını nə qədər bərbad təmin etməlisən ki, o ölkədəki zülməti görüb işıq dalınca xaricə qaçsın. Bir vətəndaşa nə qədər bərbad səhiyyə xidməti təşkil eləməlisən ki, o müalicə almaq üçün, sağ qalmaq üçün xaricdən imdad dilənsin. Bir vətəndaşa nə qədər bərbad sosial şərait yaratmalısan ki, o insan kimi yaşamaq üçün xaricə qaçmaq istəsin. Bir vətəndaşın hüquqlarını nə qədər tapdalamalısan ki, o başqa ölkələrdən siyasi sığınacaq istəsin. Məncə artıq ölkədən qaçışların səbəblərini hamı bilir, hamı başa düşür. İndi sizə danışacağım mövzu da Azərbaycandan müəyyən səbəblərə görə qaçıb qurtulmaq istəyən, lakin çox pis vəziyyətlə qarşılaşan bir ailə ilə bağlıdır. Almaniyanın şimali Rheinfestfalia əyalətinin Borgolzhausen şəhərindəki bir qaçqın düşərgəsində bir azərbaycanlı qaçqın ailənin planlı şəkildə ölkədən deportasiya edilməsi insidentlə tamamlanıb. 4 nəfərdən ibarət ailə başçısı xanımı ilə birlikdə illər öncə də Almaniyaya gəliblər. Lakin onlara sığınacaq verilməyib. Və buna görə də onlar Azərbaycana getdikdən bir müddət sonra təkrar olaraq Almaniyaya qayıdıblar. Almaniyanın qaçqınlar və miqrasiya ilə iş üzrə federal idarəsində bu dəfə yenə də azərbaycanlı ailənin işi ilə bağlı yekun qərar sığınacaq istəyinə rədd cavabı olub və ailə ilə bağlı deport qərarı qüvvəyə minib. Və məhz bu səbəbdən bundan bir müddət sonra gecə saat 3 radələrində regionun əcnəbilərlə iş üzrə səlahiyyətləri, həkim, mühafizə və polis əməkdaşları azərbaycanlı ailəni deportasiya etmək üçün düşərgəyə gəliblər. İlkin məlumata görə polislərlə ailə başçısı arasında qarşıdurma yaranıb. Azərbaycanlı kişi qəflətən polisin tapancasını alıb və onlardan kimisə girov götürüb. Bu zaman xanım mətbəxə qaçıb, bıçaqla özünü qarın nahiyəsinə zərbələr endirərək xəsarət yetirib. Digər polis əməkdaşları və həkim hadisə yerindən qaçıblar və ora əlavə xüsusi təyinatlı polislər çağırılıb. Yalnız bundan sonra azərbaycanlı vətəndaşı tərk silah ediblər. Jurnalistlərin dediyinə görə, azərbaycanlı ailə 4 nəfərdən ibarət olub. Onların hər iki qızlarının sığınacaq istəyinin qəbul edilib-edilməməsi ilə bağlı hələlik məlumat yoxdur. Hadisə vaxtı evdə onların dostları da olub. Hazırda faktla bağlı Almaniyanın hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Baxın, bizim ölkədə lazımı səviyyədə təhsil olsa, lazımı səviyyədə səhiyyə sistemi olsa, bizim ölkədə
sosial sistem düzəlsə, ədalətli məhkəmə olsa və vətəndaşların hüquqları tapdanılmasa, onlar siyasi motivlərlə ifadə azadlığına görə, hökuməti tənqid etdiklərinə görə təqib olunmasalar, həbs olunmasalar, hansı vətəndaş öz vətənindən, elindən, yurdundan, ocağından, isti evindən yad illərə qaçar? Keçən ay bir Alman yoldaşla yolumuz Almaniyanın qədim şəhərlərindən birinə düşmüşdü. Tarixi bizim eradan əvvəl 15-ci ilə aid olan bu şəhərdə çətin ki, gözəlliyi, qədimliyi və arxitekturası ilə zövq oxşamayan bir tikili tapıla. Şəhər Bakıdan fərqli olaraq başdan ayağa tarixdir və qədimliyini qoruyub saxlayıb. Yəqin o şəhərin bəxti çox gətirib ki, Meri Hacı Bala Abutalıbov deyil. Şəhərin şimalında Qərbi Rum İmperiyasının antik dövrdən bugünə qədər ən yaxşı şəraitdə qalmış ən böyük qala qapıları sayılan əzəmətli Porta Nigra, biraz qərbdə Mozel çayı üzərindən 2-ci əsrdə salınmış Roma körpüsü, mərkəzdə 9-cu əsrdə İmperator Konstantin əmri ilə tikilmiş, müxtəlif müharibələr vaxtı dəfələrlə az qala tamamilə dağıdılmış və sonralar bizimkindən fərqli olaraq Lagonda ilə deyil, normal vasitələrlə restavrasiya edilmiş qədimi kilsə, mərkəzdəki geniş küçələr, meydanlar və nisbətən yeni parklar. Amma tarix burada da susmur. Karl Marx'ın doğulduğu ev, müxtəlif tarixi abidələr, heykəllər. Mərkəzi küçələrin birində diqqətimi pəncərəsi dəmir barmaqlılar olan bir bina çəkir. Həmin istiqamətə tərəf yol alıb qapının yanındakı yazıları oxuyuram. İlahi, bu həmin şəhərin vaxtı ilə Gestapo yerləşən binasıdır. Mən ağrılı, naləli, bu tarix yazılan idarənin düz qapısının ağzında dayanmışam və həyəcanımı, heyrətimi heç cürə gizlədə bilmirəm. Gözümün qabağına nasizmin dişləri kəlbətinlə çıxardılaraq, dırnaqları ilənlərək, gözləri dişlərək zülümlər görən qurbanları gətirməyə çalışıram. Çox vahiməli səhnələr. Yandakı yerli yoldaş üçünsə bu adi və çox uzaq bir tarixdir. Odur ki, məndən niyə belə həyəcanlı olduğumu soruşur. Mən əlbəttə ki, burada tarixin yatdığına görə, mənə görə bu binanın daşında, divarında, nalələrin hələ də qaldığına görə belə hisslər yaşadığımı söyləyirəm. Çox şey isə susuram. Ona deyə bilmirəm ki, ay yoldaş, bu tarix sənin üçün uzaqdır. Çünki sənin ölkəndə gestapoluq edən bir qurumun kökü çoxdan kəsilib və indi vətəndaşlar nəyəsə görə təqib olunmadan azad şəkildə yaşayırlar. Mənim məmləkətimdə isə gestapo tipli qurumlar, İdarələr, polis şöbələri bugün də öz işlərini var gücləri ilə davam etdirirlər və insanlara siyasi baxışlarına görə min bir vəhşi üsullarla zülm edirlər. Belə məşhur bir rus mahnısı var, Sçivona Çinayetsa Rodina, Vətən nədən başlayır? Bu mahnını dinləyəndə həqiqətən vətənin nədən və haradan başladığı haqda düşünməyə başlayırsan. Doğulub böyüdüyün yerlər, orada yaşadığın ilk təəssüratlar, səni o vətənə bağlayan xatirələr, böyüdüyün ev, köhnə məhəllən, həyətindəki park, ağaclar. Budur, ilk addımlarını atırsan, budur, danışmağa başlayırsan, baxça, birinci sinif, son zəng, institut, bütün bunlar vətəndir. Amma bütün bunlarla yanaşı başqa bir vətən də var. Hamıdan uzaqda, insanın içində bütün bu xatirələrin yaşadığı bir vətən. Azərbaycan hökuməti doğulub böyüdüyümüz yerləri, ilk təəssüratımızı yaşadığımız yerləri, xatirələrimizin ünvanı olan yerləri hər il bir az da əlimizdən almaqla, evləri, məhəllələri sökməklə, köhnə parkları dağıtmaqla, ağacları kəsməklə bizi hər il biraz daha çox vətənsiz edir. Amma bütün bunlardan savayı o, hamıdan gizlətdiyimiz, içimizdə olan vətənə, xatirələrimizin yaşadığı həmin o vətənə də göz dikib. Çünki evlərimizi, parklarımızı, ağaclarımızı əlimizdən almaqla bizim ürəyimizin də qapısını təpiklə vurub içəri girmiş, içimizdəki vətəni də dağıtmış olur. Bu, bugünün işığıdır. Sağ olun, gələn görüşümüzə dək.